Sabahınız xeyirli olsun, gününüz gözəl keçsin. Təhsildə sən efir ilə günə davam edirik. Biz sizin xarici təhsil arzunuzu gerçəkləşdiririk. Hər efir olduğu kimi sizə müxtəlif xarici təhsil şirkətləri təqdim edirik. Bugünkü qonağımız Ukraynada təhsillə bağlı olacaq. Belə ki, İncek Beynəlxalq Təhsil Mərkəzini dəvət etmişik. Ukraynada təhsilin üstünlüklərindən və keyfiyyətindən danışacaq. Gəlin qonaqlarımıza sizə təqdim edim. İncek Beynəlxalq Təhsil Mərkəzinin kuratoru Qənirə Məsəliyeva. Xoş gəlmişsiniz Qənirə xanım. İncek Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Rüfət Mirzəyev və Semen Kuznets adına Xarkov Milli İqtisad Universitetinin Marketing Kafedrasının dosenti, xarici vətəndaşlar üçün tədris fakültəsinin dekan müavini Cavid Mirzəyev. Xoş gəlmişsiniz Cavid müəllim. Necəsiz? Yaxşı olun, siz necəsiz? Mən də çox yaxşıyam, şad oldum sizi bir daha efirimizdə görməyə. İlk öncə istərdim ki, Rüfət müəllimdən danışaq. Ukraynada təhsildən danışıq. Hazırda bilirik ki, müharibə dövrüdür. Valideynlər belə çaşqınlıq içindədirlər ki, Ukraynada təhsilə müraciət etsinlər və yaxud da etməsinlər. Yəni, suallar çoxdur, mən ardınca verim. Siz belə ümumi bir məlumat verəsiniz. Ukraynada təhsil varmı hazırda? Varsa, hansı formadadır və diplomları Azərbaycanda tanınacaq mı? Çox sağ olun, Günay xanım. Salam edirəm sizi və izləyicilərinizi və dəvətinizə görə minnətdaram. Bəli, Ukraynada təhsil var və hal-hazırda bütün təhsil sistemi Ukraynada onlayn şəkildə keçirilir. Müvəqqəti olaraq müharibə şəraitinə bağlıdır bu. Və demək olar ki, necə ki, qabaqları bizdə Azərbaycanda pandemiya zamanında bütün dünyada da həminki kimi bu təhsil sistemi hamısı onlayn şəkildə keçirilirdi və həminki formada bu dəqiqə Ukraynada təhsil sistemi davam edir və demək olar ki, pandemiya bunun üçün böyük təcrübə yaratdı bütün bizdə Ukraynada, həm bütün dünyada. Yəni, ona görə də demək olar ki, bu təhsil sistemi onlayn formasında çox vaxt insanlar sual verir ki, bu necə təhsil ola bilər, yəni ki, bunun keyfiyyəti necə ola bilər. Demək olar ki, hal-hazırda biz bu 2 ildən çoxdur ki, artıq da bu onlayn sistemini istifadə edəndən sonra belə bir nəticəyə gəlmişik ki, bəs həqiqətən də onlayn şəkildə təhsil sistemi keçirtmək mümkündür və onun keyfiyyəti çox vaxt elə vaxt olur ki, offline-dan da daha keyfiyyətli keçir və bunun belə digər səbəbləri var. Onun üçün əsasən də odur ki, uşaqlar boş vaxt itirmirlər, nə bilim, universitetə getməyə, gəlməyə filan, yəni ki, bu bir zaman aparan işdir və demək olar ki, bu hər bir yerdən iştirak edə bilər dərslərində və yəni, telefondan da istifadə edib, notebookdan da istifadə edib, yəni ki, evdən də, yəni ki, bu mümkündür, iş yerindən də mümkündür eləmək. Ona görə də tələbələr üçün də bu sərfdir və tələbələr, yəni ki, bundan istifadə edərək keyfiyyətli bir təhsil də ala bilirlər. Çünki bunlar hamısı video şəkilində qeyd olunur, canlı yayımda, yəni ki, müəllimlərlə, Zoom proqramı ilə, Google Meet ilə və digər başqa proqramlarda istifadə edərək, yəni ki, tələbələr canlı yayıma çıxırlar müəllimlərlə və bu lazım olan təhsil ala bilirlər. Və qeyd etmək istəyərdim ki, burada çox insanlar mənə belə bir suallar verirlər ki, bəs imtihanlar falan necə keçir? Yəni ki, belə deyim, müəllim səni görmür canlı yayında, yəni ki, sən nədən istifadə edə bilərsən, qırağdan, yoxsa da falan. Və demək olar ki, bunlar hamısı keçirilir, video şəkilində keçirilir və qırağdan, yəni ki, video çəkilişi aparılır və tələbələr imtihan zamanı nədən istifadə edirlərsə də hamısı görsənir orada. Ona görə, yəni ki, bunlar tam diqqətli, yəni ki, tam ciddi, yəni ki, dərs təhsil keçirilir. Müəllimlər hamısı bunu görürlər və bu videolar hamısı universitetə göndərilir. Və bunlar hamısı demək olar ki, bizim ofisdən də keçirtmək mümkündür. Çünki biz nəinki xaricdə təhsil şirkəti, biz birinci növbədə Azərbaycanda açılmağımız bir məqsədi birinci o idi ki, biz Ukrayna universitetlərin imtihan mərkəzi kimi açılmışıq və imtihanlar birbaşa biz universitetdə müqavilə olduğuna görə o müqavilə əsasında, yəni ki, imtihanlar, qəbul imtihanları bizim ofisdən keçirilir və onun üçün də yəni ki, tələbələr hamısı gəlib bizim şəraitimizdə istifadə edə bilirlər və nəinki qəbul imtihanında və digər başqa imtihanlarda da. İncek Beynəlxalq Təhsil Mərkəzi ona görə beynəlxalq təhsil mərkəzidir ki, bir çox ölkələrdə filialları var və onlardan biri də bizim ölkəmizdir. Rəsmi nümayəndəsi sizsiniz. Rəsmi qaydada Ukrayna universitetlərindən sizin müqabiləniz var, düzdürmü? Çünki var hazırda, bilirsiniz, mövsümü şirkətlər çoxdur. Ukraynada təhsil adı ilə valideynləri aldadırlar. Hansı sənədlərlə müraciət etmək lazımdır və yaxud da valideynlər necə aldanmaya bilər? Mümkünsə elə indidən danışsaq daha yaxşı olardı. Çünki bilirik ki, hal-hazırda mövsümdür deyənə bir çox belə şirkətlər var ki, valideynləri dolandırırlar. Növbəti verilişlərdə də qeyd etmişdim, bu haqda mən məlumat vermişdim, valideynlərə də yenidə müraciət etmək istəyirəm ki, aldanmamaq üçün səbəbləri çox rahatdır.
Birinci növbədə diqqət etmək lazımdır ki, şirkətin ən aşağısı universitetlə müqaviləsi varsa da, yoxsa yox. Yəni ki, görəsiz ki, münasibəti var, yoxsa yox. Bunu yəni ki, hər bir şirkət təqdim edə bilər. Ya müqavilədir, ya da ki, sertifikat olmalıdır imzalanmış universitet tərəfindən ki, bəs həqiqətən də belə bir şirkətlə bizim əməkdaşımız varımızdır. Dəvətnamə də götürülməlidir. Universitetdən hər bir universitet Ukraynada tələbələr qəbul olanda mütləq şəkildə dəvətnamə alınmalıdır. Çox insanlar bizdə ona qəbul məktubu deyirlər, amma əslində qəbul məktubu deyil. Bu dəvətnamə deyəndə ki, universitet sizi dəvət edir təhsil almaya və onun üçün də attestat və pasport tələb olunur. Ümumiyyətcə, Ukraynada qəbul üçün hal-hazırda ancaq attestatdır və pasportdır. Şəxsiyyət vəsiqəsi ola bilər, xarici pasport da ola bilər. Və o dəvətnamə alınanda da onun da arxasında qeyd olunur ki, hansı şirkətin adı ilə bu dəvətnamə alınıb. Yəni ki, dəvətnamənin arxasında bu da qeyd olunur və telefon nömrələri də olur ki, şirkətin demək olar ki, yəni ki, bu şərtlərə riayət eləsələr, valideynlər yəni ki, diqqət eləsələr aldanmazlar. Ən aşağısı yəni ki, dəvətnaməsi olmalıdır təbii və dəvətnamənin də yoxlamaq da mümkündür. Yəni ki, belə deyim, əsli yəni ki, bu saxta sənəd deyilsə də bunu yoxlamaq üçün Ukrayna Təhsil Nazirliyinin veb saytında izləmək olur dəvətnamə nömrəsi ilə verilən tarixi ilə görsən ki, bəs həqiqətən də belə bir dəvətnamə Ukrayna Təhsil Nazirliyi tərəfindən verilib yoxsa da yox. Yəni ki, bu sadə bir şərtdir. Düz növlər çoxdur, amma ki, əsasən budur. Bunlara yəni kirayət eləsər, yəni ki, şirkət tərəfindən müqavilə və dəvətnamə verilməsi. Yəni ki, bunlar olmasa tələbə universitetə qəbul ola bilməz, bu mümkündür. Və bir şey də var ki, yəni ki, tələbələr hamısı, bütün tələbələr imtahandan keçməlidir. Mümkün deyil ki, yəni ki, çox insan deyir ki, imtahansız qəbul. Elə bir şey yoxdur. Düzdür. İmtahan, qəbul imtahanda güzəşt edirlər tələbələr. Yəni ki, çox da sıxışdırmalar eləmirlər. Yəni ki, necə olsa da tələbə biliyi olmasa, gələcədə oxumasa universitetdən qovulacaq, yəni çıxarılacaq. Ona görə universitetlər tələbələrə yəni qəbul imtahanı güzəştirilir, amma ki, necə olsa da o imtahan olmalıdır. Yəni ki, video şəklində, canlı yayımda bu imtahanlar keçirilir. O imtahanlar yoxdursa, deməli ki, bu nəsə arada dərədüzlük var. Yəni ki, əgər şirkət bunu sizə bu xidməti göstərmirsə, imtahanı göndərmirsə, yəni ki, demək olar ki, yəni ki, nəsə burada düzgün deyil. Cavid bəylə söhbətimizi davam edək. Xarkov Universitetində müəllimsiniz, orada çalışırsınız. Bizim yerli vətəndaşlarımızın istəyirəm təhsil həyatı barədə danışasınız. Çox sağ olun Günel xanım. Mən bütün bizi izləyən tamaşaçıları bugün sizi salamlayıram. Bəli, bugünkü gündə müharibə şəraiti təəssüf ki, elə bitməyib. Xarkovda, yəni Ukraynada, Ukraynada müharibə şəraiti elə davam edir. Amma buna baxmayaraq, bütün təhsil prosesi davam edir. Yəni, bizim mən işlədiyim universitet, yəni Azərbaycanda yaxşı tanınan universitetdir. Çünki hələ müharibə şəraitindən qabaqda, pandemiyadan qabaqda ən çox bizim Azərbaycan vətəndaşları Ukraynada bu universitetə qəbul olunub. İqtisadiyyat universiteti, tarix universiteti 1930-cu ildə yaranılıb. 7 dəfə fərqli fakültəsi var, 32 dəfə şöbəsi var. Ən populyar olaraq fakültələr beynəlxalq iqtisadi əlaqələrdir, maliyyə kredit fakültəsidir, mühasibət və uçot fakültələrdir. Yəni, digər başqa fakültələr var, jurnalistika, hüquq da, amma sırf iqtisadiyyata baxarıq, kökü, yəni iqtisadiyyat universitetidir, ona görə də iqtisadiyyatı bizim ölkədə daha çox sevirlər, tələbələr. Və bugünkü gün elə bir şəraitdir ki, əlbəttə ki, tələbələr üçün rahatdır. Çünki onların qəbul sistemi, prosesi onlayn keçir. Yəni, bizim İncək Beynəlxalq Təhsil Mərkəzi kimi partnerlarımız var, hansı ki, o şəraiti yaradırlar, yəni başqa ölkələrdə. Onlayn dərs imtahanı verib qəbul olunur və dərsləri yenə də onlayn davam edir. Amma bunu mən bir belə demək istəyirdim ki, müvəqqəti olaraq müharibə şəraiti ilə əlaqədar onlayn gedir. O demək deyil, yəni sabah müharibə bitsə, yəni bunlar yenə onlayn davam edəcəklər, yəni gəlməli olacaqlar. Yəni bizim ümidimiz də var ki, bu müharibə tez zamanda bitər və tələblər yenə gələrlər. Bizim gözəl Ukraynada Xarkov şəhəri kimi, Kiyev şəhəri kimi, başqa digər şəhərlərdə, yəni şəhərlərdə öz dərslərini və təhsilini ala biləcəklər. Bugünkü gün Ukraynada, yəni cəmaat çox adam belə darıxır, qorxur Ukrayna adı gələndə. Yəni Xarkov şəhəri kimi bir fikirləşirlər ki, ucu burada yəni müharibə şəraitidir, yəni mümkündür, həyat getmir. Mən bir həftə bundan qabaq gəlmişəm, işgüzər səfərini gəlmişəm Bakıya, bundan sonra da Çinə gedəcəm. Çünki bizim indi yay kampaniyamız başlayıb, qəbul kampaniya. Mən də universitetin komissiya kimi bütün ölkələrə gedirəm onlayn olduğuna görə, yəni bu imtahanları da keçirtməyə görə. Bütün kritik infrastruktur işləyir. Bütün metrolardır, avtobuslardır, ticarət mərkəzlərdir, universitetlər olsun. Həyat davam edir. Restoranlar, kafelər girib yəni baxa bilərsiniz, internetdə maraqlana bilərsiniz, YouTube-da yazma olur. Yəni Xarkov Сегодня, Киев Сегодня, там başqa şəhər, yəni hamısını baxmaq olar, izləmək olar.
qorxma lazım deyil. Əlbəttə, heç bir yaxşı bir şey də yoxdur burada. Müharibə şəraitidir, hərdən bir xətası da var. Biz tələblər bir üçün heç sürə məcbur elə bilmərik gəlsinlər Ukrayna, çünki rəsmi formada qərar var, yəni onlayn keçir dərslər. Amma sizə bir söz deyim, yəni bizim hələ öz Azərbaycan tələblərimiz var, şans ki, Xarkov şəhərindədir bugünkü gün gəlib gedirlər, amma öz şəxsi, onların öz şəxsi qərardır, yəni təhlükə yenə də var. Ona görə universitet tərəfindən məcbur olunmur, amma kim istədi özü də gəlib gedə bilir, yəni. Keçək diplomların tanınma məsələsinə. Dövlət və özəl hansında diplomlar tanınır? Əsasən dövlət universitetləri tanınır. Təbii ki, ancaq biz dövlət universitetlərlə işləyirik. Mən özüm də heç vaxt məsləhət görmürəm valideynlərə ki, özələ getsinlər. Çünki özəl universitetdə elə bir şeydir ki, yəni ki, belə deyək, biz sizin daha da bu müharibə şəraiti başlayandan sonra gördük ki, bu nə deməkdir özəl universitet? Yəni ki, özəl universitetin əsas rəhbəri təbii ki, fiziki şəxslər olduğuna görə, hansısa bir şirkət olduğuna görə onlar lazım istədiyi vaxtı, yəni ki, bunu saxlayıb tərk edə bilərlər ölkəni və belə bir hadisələr də yəni ki, baş vermişdi. Düzdür, əsasən bu özəl universitetlər Kiyev şəhərində yerləşirdilər və eləsi var ki, görsən ki, həqiqətən də tərk edib ölkəni, çıxıb gedib universitetdə qalıb fəaliyyətsiz, yəni ki, fəaliyyətini davam edə bilmir. Ona görə biz çalışırıq ancaq dövlət universitetlərində işləyək, çünki dövlət universitetinin garantiyası dövlət tərəfindəndir və hər bir şəraitdə bu öz fəaliyyətini göstərir, davam eləyir, baxmayaraq vəziyyətə, yəni ki, hər bütün universitetlər dövlət olduğunca işləyirlər və ondan başqa da Azərbaycanın özündə də, yəni ki, təbii ki, dövlət universitetlərinin tanınması, yəni ki, daha rahatdır, nəinki özəl universitetin tanınması və ona görə məsləhət görürük ancaq dövlət universitetləri, özümüz də ancaq dövlət universitetlərinə işləyirik. Heç bir özəl universitetlə biz fəaliyyət göstərmirik. Yəni. Davam edək Qanira xanımla danışaq. Müraciətlər olur sizə. Ən çox gələn gənclər hansı ixtisası seçirlər? Gələn gənclərin böyük əksəriyyəti iqtisadiyyat yönümlü ixtisaslara üstünlük verirlər. Bundan əlavə isə gənclərin böyük əksəriyyətinin hər hansı bir ixtisasla bağlı fikirləri olmur ya da ki, arzuları olmur. Biz də bunları, tələbələri yönləndirməyə çalışırıq. İstədikləri peşəyə uyğun ixtisaslar seçməkdə köməklik edirik. Bizdə imtahanlar onlayn şəkildə keçirilir. İmtahanın götürülməsində mən şəxsən iştirak edirəm. Video görüntü alırıq və biz videonu göndəririk Ukrayna Təhsil Nazirliyinə və universitetin rəsmi elektron adresinə göndəririk. Ondan sonra isə qəbul gələndən sonra isə tələbələrə qəbulla bağlı təbrik meyli gəlir və şəxsi kabinetləri yaradılır. Yəni şəxsi kabinetlərdə yaranan problemin aradan qaldırılması üçün mən onlara köməklik göstərirəm. Yaranan hər bir çətinlikdə bizim devizimiz qəbuldan təhsilin sonuna qədər tələbənin yanında olmaqdır. Gerçəkdən də biz onlayn olmağına baxmayaraq dərslərin qəbuldan sona qədər tələbələrin yanında oluruq. Yaranan hər problemin aradan qaldırılmasından bağlı olaraq. Qadra xan, bildiriniz ki, gənclər çox zaman hansı ixtisas seçəcəklərini bilmirlər. Bu nə ilə bağlı olur? Məncə bu informasiya texnologiyalarının inkişafı ilə bağlıdır. Uşaqlar çox sözün əsl mənasında robotlaşıblar. Bilmirlər gələcəklərini necə yönləndirsinlər. Yəni, nə kimi köməkliyiniz dəyir? Məsələn, mən tələbəyəm, yaxınlaşmışam, bilmirəm hansı ixtisas seçim. Siz necə məni yönləndirirsiniz? Biz ondan ünsiyyət əsasında gələcəkdə nə kimi işləmək istəyir, hansı sahədə uğur qazanacağını düşünür, bunlarla bağlı suallar verib, ünsiyyət əsasında məlumatlar toplayıb, ona əsasən yönləndiririk, istədiyi ixtisası seçməsində köməkliyə edirik. Bəs ən çox hansı universitetlərə üstünlük verilir? Simon Kuznets adına Xarkov Milli İqtisad Universitetinə, Daxili İşlər Universitetinə, bir də Yaroslav Mudrin adına Hüquq Universitetinə daha çox yönəlirlər. Bizdə ixtisasların böyük əksəriyyəti hüquq yönümlü, iqtisadiyyat yönümlü ixtisaslardır və bir də mühəndislik ixtisasları daha çox günümüzdə tələb olunan süni intellektlə bağlı bir çox ixtisaslar da olur. Rüfət bəy, bilirik ki, gənclərimiz Ukrayna dilini bilmir və yaxud da bilənlər də çox cüzi bilir. Bu zaman nə kimi köməkliyi göstərirsiniz? Dillə bağlı olaraq demək olar ki, bəli, çox tələblər çox olur ki, çox tələblər deyəndə ki, əslində deyəndə ki, tələblər rus dili bilsə də, Ukrayna dili bilmirlər. Ona görə universitet özü
yəni ki, belə deyək, paralel olaraq bakalavr dərəcəsində qəbul olsa da, magistr dərəcəsində qəbul olsa da fərq etməz. Yəni ki, paralel olaraq dil kursları açır tələbələr üçün və bu dil dərsləri yəni ki, təqdim edirlər. Tələbələr də ki, indi əgər rus dili bilirsə tələbə, Ukrayna dilini öyrənməyə, yəni ki, 2 ay, 3 ay maksimum vaxtına, yəni ki, demək olar ki, özün idarə edə bilir və danışıqları falan Ukrayna dilində yəni ki, davam edə bilirlər və dərslərdə iştirak edə bilirlər. Demək olar ki, Ukrayna dili, rus dili arasında fərq necə ki, Azərbaycan da türk dili arasında fərqdir. Ona görə Ukrayna dili öyrənmək rahat keçir tələbələr üçün, ya rus dili bilirlərsə də, yəni ki, daha rahat keçir tələbələr. Amma ki, yenə də rus dilində də zəif olsalar, Ukrayna dilində başlayırlar əgər tədrisə və orada universitet olaraq paralel olaraq kursları keçdikcə, yəni ki, onu öyrənirlər. Yəni ki, o problem deyil əslində. Problem o uşaqçındır ki, əgər o bitirənə kimi universiteti öyrənməyibsə bu dili və dərsləri vəbşə ümumiyyətcə belə deyim, birinci kursda yenə də güzəşt edirsə universitet, müəllimlər yəni ki, özləri də bunu başa düşürlər. Amma ikinci, üçüncü, dördüncü kursda təbii ki, tələbə yəni ki, oxumalıdır normal şəkildə, yəni ki, bu dildə əgər tədris alsa bunu bilməlidir. Amma yenə də qeyd etmək istəyirəm ki, Ukrayna dilindən başqa da bizdə tədris və ingilis dilində də keçirilir, nemis dilində də, fransız dilində də keçirilir. Ona görə çox uşaqlar ingilis dili bilərək, yəni ki, ingilis təhsil sisteminə ixtisaslara yəni ki, gedirlər və dərsləri ingilisdə keçirilir. Və bu da yəni ki, belə deyim, bugünkü gün populyardır. Azərbaycanda həqiqətən də çox uşaqlar ingilis dili bildiyinə görə bu günləri baxmayaraq Ukraynada olsa da təhsil, yəni ki, ingilis dilində təhsil seçirlər. Və o orada da yenə də ingilis dilində yəni ki, dərslər keçirilir və ondan başqa da kurslar yenə də gedir. Yəni ki, ingilis dilində olsa da həmin ki, kurslar verilir universitet tərəfindən. Bir də belə bir məlumatlar eşidirik ki, baxmayaraq dərslər onlayn formadadır, amma çox çətindir. Kəsirlər olur. Düzdürmü bu informasiya? Təbii ki, indi uşaq oxumursa kəsir olacaq. Bu normal bir cəhətdir. Yəni ki, bu təhsil onun üçün yaranıb ki, uşaq təhsil ala bilsin. Yəni ki, əgər elə hər dəfə müəllimlər onlara güzəşdirib belə qiymətini elə bilməyən tələbə qiyməti yazsa, onda o uşaqdan nə ixtisası ola bilər, nə gələcəkdə necə işləyə bilər. Ona görə müəllimlər tələb edir ki, oxusunlar. Amma deyim ki, onlayn da kəsir daha çox olur, nəinki offlayn da. Bu yalan məlumatdır. Mən belə bir şey görməmişəm. Mənə elə gəlir ki, daha rahat elə onlayn oxumaqdır, çünki sizin ən aşağısı çox vaxtınız olur ki, dərsə yəni ki, o vaxtda istifadə edib dərslərinizi hazırlaşdıra bilərsiniz və oxuya bilərsiniz. Yəni ki, bilik olmasa kəsiləcək, o normal bir şeydir. Amma onlayn yoxsa offlayn da harda rahatdır, məncə ancaq onlayn deyəndə ki, orada çətinlik yoxdur elə bir şey. Bir də hərbi çağırış məsələsindən də danışaq. Möhlət hüququ verilirmi təhsil müddətində? Bəli, bəli. Əgər əyəni tələbəsidirsə, təbii ki, möhlət hüququ verilir. Çünki bu, yenə də qeyd etmək istəyirəm, Ukraynada hal-hazırda onlayn şəkildə müvəqqətidir bu. Yəni ki, bu o demək deyil ki, sabahlar müharibə bitsə, bunlar yenə də onlayn davam edəcək. Bu müvəqqətidir. Yəni ki, biz təbii ki, inanırıq, gözləyirik ki, müharibə şəraiti bitsin. Valideynlər də çoxu yəni ki, bunu istəyir ki, uşaqlar getsinlər orada, əyəni tələbəsizsə gedib orada, yəni ki, təhsil davam edəcək universitetin indi yataqxanasında, evdə ya da ki, o tələbələr özü seçirlər. Amma ki, qiyabi tələbəsizsə ona möhlət düşmür. Yəni ki, qiyabi tələbəsi necə ki, Azərbaycanda və Ukraynada həmişə kimi. Yəni ki, qiyabi ancaq gedib 2 dəfə ildə imtahanlarda iştirak edir və hərbi möhlətdə ala bilməz, o mümkün deyil. Qiyabi təhsildə hərbi möhlət yox, amma əyani təhsildə var. Canib bəylə davam eləyək. Magistr təhsilinə haqqında istəyirəm məlumat verəsiniz. Magistr təhsili il yarımdır bizim universitetdə. Başqa universitetlərdə də yəni ki, hələ eyni sistemdir, çünki təhsil sistemi eynidir Ukraynada. Qəbul forması yenə də onlayn şəkildə imtahanlarından keçirlər. İl yarım ərzində 3 dəfə semestr imtahan olur. Ondan sonra da indi qabaqları var idi, dövlət imtahan sistemi indi əsasən diplom müdafiəsidir. Yəni, hamısı tələbələr axırıncı semestrdə imtahanı, 3-cü semestr imtahanı verəndən sonra uca diplom hazırlığı keçir, yəni diplom praktikası keçir. Yəni, bugünkü gün çox populyardır magistr dərəcəsi daha uzaq ölkələr üçün. Amma Azərbaycan da yenə qəbul olan çoxdur magistratura, çünki elə adamlar var, 2-ci, 3-cü təhsilini də alırlar, yəni Ukraynada. Üçə bir magistr bir ixtisası var, dəpustim, iqtisadiyyat ixtisası var, yəni hüquqa gedirlər, yoxsa hüquq var, iqtisadiyyata gedirlər. Yəni, problemsiz eyni sistemdir, yəni qəbul da onlayndır, dərslər də onlayndır, amma il yarımdır təhsil. Aha, il yarım olur təhsil. Bir də keçək təhsil haqları barədə danışaq, ödənişlər.
Biz digər şirkətlərdən fərqli olaraq qiymətlərin daha sərfəli olmağına çalışırıq. Çünki biz birbaşa imtahan mərkəziyik deyə bizdə qiymətləri açıq deyə bilərik. 900 dollardan başlayır qiyabi təhsil üçün, 1100 dollardan isə başlayır əyani təhsillər üçün. Yəni, istəsələr müraciət edə bilərlər. Bəli, elə. Vanda xatırlatma edək. İncək Beynəlxalq Təhsil Mərkəzinin əlaqə nömrəsi ekranda qeyd olunub. Əgər övladlarınızın Ukraynada təhsil almasını istəyirsinizsə, amma bilmirsiniz, hansı şirkətə müraciət edəsiniz, buyurub müraciət edə bilərsiniz. Bilirsiniz, hazırda mövsümdür, şirkətlər çoxdur xaricə təhsillə bağlı. Bəzən dayanacaqlarda dayanırıq. Bizə müxtəlif buqletlər, broşuralar təqdim edirlər ki, 200-300 belə əzəyinə siz xaricə təhsil arzunuzu gerçəkləşdirə bilərsiniz. Təbii ki, bunlar absurd bir qiymətlərdir. Realda isə tam fərqlidir. Universitetin ödənişi, yəni təhsil haqqı ilə sizə xidmət edən şirkətin təhsil haqqını səhv salmaq olmaz. Ona görə də düzgün seçim edin. Belə rəqəmləri aldanmayın. Əsas keyfiyyətdir və bir də baxın, Rüfət müəllim hər dəfə bildirir ki, köklü şirkətlərə müraciət edin ki, aldanmayasınız, sənədlərini yoxlayın, müqaviləsini yoxlayın. Ona görə də İncək Beynəlxalq Təhsil Mərkəzinə buyurub müraciət edə bilərsiniz. Ukraynada təhsil diplomları Azərbaycanda tanınır, buna görə narahatçılığa heç bir səbəb yoxdur. Hazırda onlayn formada da dərslər keçirilir və ona görə də rahat, ürək rahatlığı ilə buyurub müraciət edə bilərsiniz. Bir şey əlavə edə bilərsiniz. Buyurun, buyurun. Bizə ən çox gələn müraciətlərin böyük əksəriyyəti belə. Mən bir şey əlavə etmək istəyirdim. Bizdə təhsil onlayndır, hibrid və yaxud distant təhsil deyil. Distant təhsildə biz tələbələr hər hansı bir onlayn platforma üzərindən dərsə qoşulmurlar. Onların distant təhsildə bütün dərs materialları mail adreslərinə gəlir və onlar onu yalnız imtahan vaxtı hansısa bir onlayn platforma üzərindən imtahan verirlər. Amma onlayn tədrisdə şəxsi kabinet yaradılır, dərslər Zoom proqramı, Rüfət müəllim qeyd elədiyi kimi Google Meet və yaxud digər onlayn platformalar əsasından keçirilir deyə bizim diplomların tanınması ilə bağlı hər kəs soruşur və yaxud da deyir, siz distant təhsil verirsiniz, diplom tanınmır. Bu distant təhsil deyil, bu onlayn təhsildir. Yəni, onlayn təhsildə diplomlar tanınır. Məhlət hüququ verildiyi kimi diplomlardan tanınmasında hər hansı bir problem olmur. Bunu qeyd etmək istəyirdim, çünki ən çox sual verilir bu mövzuda bizə. Qeyd etməsinin cümlə, necə ki, siz diqqət ediniz ki, bəs həqiqətən də yer dolması da ola bilər. Yəni ki, əgər yerlər dolursa da, o demək deyil ki, siz hər bir ixtisasa, yəni ki, dekabrın birinə kimi, yoxsa da noyabrın birinə kimi müraciət edə bilərsiniz. Çünki əgər yerlər bitirsə, təbii ki, sonra düşə bilmərsiniz və ona görə çalışmaq lazım ki, yay ərəfələrində, yəni ki, iyul, avqust əsasən bu aylarda, yəni ki, tələbələr müraciət eləyir və yerlər daha çox bu aylarda dolur. Ona görə bu ərəfələrdə, yəni ki, müraciət etmək lazımdır. Ondan sonra, yəni ki, qəbul yenə də açılır bizdə yanvar ayın 15-dən sonra, yəni ki, bayramlardan sonra. Belə deyim, bir ay yarım artısa möhlət olur, belə deyim, dekabrın 1-dən və yanvarın 15-nə qədər. Ondan sonra yenə də qəbul açılır yanvarın 15-dən və davam edir maya qədər. Və o tələblər hansı ki, qəbul olur qışda. Onların demək olar ki, semestri başlayır, yanvarın 1-dən sayılır semestri. Və onların bitirdiyi zamanda, yəni ki, qışda bitirirlər onlar, dekabr, fevral arası. Əgər yayda qəbul olan tələblər bitirirlərsə, may, iyun, iyul arasında, bunlar dekabr, fevral arası bitirir və demək olar ki, bunlarda yarım semestr o burslarla ya geridə olur, ya qabaqda olurlar. Yəni ki, amma orada qeyd etmək istəyirəm ki, qış zamanında yəni ki, hər bir fakültəyə, ixtisaslara qəbul olmur. Daha populyar, ən çox olan populyar ixtisaslara qəbul olurlar tələblər və universitetlər ancaq o fakültələri açır, çünki orada qrup yığılma məsələsi var deyənə. Ona görə əsasən müraciət etmək lazım təbii ki, yay ərəfələrində. Əslində, bu bir şansdır. İki hissəli, mərhələli şəkildə müraciətlərin olmağı. Çünki bizdə adətən gözləyirlər ki, valideynlər şagirdlərin imtihanı bitsin, buradakı nəticələr onları qani etməsə və yaxud da nəticəsi var, bal toplayıb, amma istədiyi fakültet, istədiyi universitet deyil. Bu zaman sizə müraciət eləyə bilərlər. Əslində, müddət olaraq iki dəfəyə açılması daha yaxşıdır ki, valideyn övladının istədiyi ixtisası seçə bilsin, düzdürmü? Aha. Digər belə bir sual verim. Bilirik ki, İncək Beynəlxalq Təhsil Mərkəzi təkcə Ukraynada təhsil yox, başqa ölkələrdə təhsil gənclərimizi göndərirlər. Başqa hansı ölkələrlə əməkdaşlıq eləyirsiniz? Əsasən, hal-hazırda demək olar ki, Polşa ilə, yəni ki, biz fəaliyyətimizi başlamışıq. Demək olar ki, artıq bir ildən çoxdur ki, Polşa ilə işləyirik və
Nəyə görə belə deyim Polşa? Çünki bu hal-hazırda birisi Polşa Ukrayna dəstək olduğuna görə ölkə kimi demək olar ki, bir qardaş ölkəsi kimi orada bizim yanı ki şirkətlərin işləməyə daha rahatdır deyənə və biz o oran universitetləri ilə birbaşa müqavilə bağlayırıq və biz ümumiyyətcə yanı ki işləmirik hansısa bir vasitəsilə, ancaq özümüz müqaviləmiz varsa da universitetlə, ancaq o universitetlə biz fəaliyyətimizi göstərir və tələbələrə o universitetləri, yəni ki, göstərir ki, bəs bu universitetlərə qəbul ola bilərsiniz. Çünki bunun da, belə deyim, əsas məqsədimiz odur ki, garantiyalı və keyfiyyətli təhsil verə bilək tələbələrə. Çünki əgər biz bilirik ki, vasitəçi var aramızda, orada biz garantiya verə bilmərik. Ona görə Polşa universitetləri bugünkü gün, yəni ki, biz üçün populyardır, yəni ki, biz üçün daha önəmlidir. Çünki birincisi qiymətinə görə, keyfiyyətinə görə, yəni ki, qiyməti demək ki, Ukrayna universitetlərində təbii ki, bir balaca bahadır, amma ki, necə olsa da digər başqa Avropa ölkələrində universitetlərindən ucuz və keyfiyyətinə görə də Avropa ölkələrinin təhsilinə, yəni ki, heç birindən geri qalmır. Yəni ki, bunlar həqiqətən də keyfiyyətli təhsil verirlər. Üçüncüsü də ki, əsasında, yəni demək olar ki, mən daha çox əslində bunu birinci yerə qoyurdum. Çünki Polşa milləti, polyaklar ümumiyyətcə, yəni ki, bizim millətlərə qarşı, yəni ki, çox meyillidirlər. Bizimkiləri çox qəşə qəbul edirlər, gözəl qəbul edirlər. Yəni ki, hansısa bir şovinizmlar falan belə bir şey yoxdur. Bu vacib bir şeydir əslində. Çünki tələblər orada gedib onlayn yox, orada yerə oxusunlar və yerində qalıb dərsini oxumalıdır və orada insanların onlara qarşı özün, belə deyim, meyilli olmağı vacibdir olarsa. Ona görə biz Polşanı birinci növbədə seçmişik. Ondan sonra düzdür, çalışır indi genişləndirək işimizi. Gələcək indi alıqsa görə başqa bir Avropa ölkələri ilə də işləyəcək. Çünki indi hal-hazırda hazırlanır müqavilələr Rumuniya universitetləri ilə, Moldova universitetləri ilə, Slovakiyadır, Bolqariyadır, Macaristandır və digərinə hazırlanır müqavilələr universitetlə. Onlar da hazırlanırsa, biz tələbələrə onları da yəni ki, təqdim edəcək və göstərəcək. Polşada bəs hansı ixtisaslara üstünlük verilir? Orada da həmişə kimi, yəni ki, iqtisadiyyatdır, əsasən iqtisadiyyat, iqtisadiyyata uyğun, hüquq da çox tələbələr soruşurlar. Amma ki, demək istəyərdim ki, orada hüquq oxumaq daha çətindir, amma hüquq həm də ki, ucuz deyil, yəni biraz fərqli olur. Çünki belə qiymətlərdən desək, əgər iqtisadiyyat 3000 avro falan olursa da qiyməti hüquq üçün nasıl olacaq? 5-6 mindən daha artıq. Həm də biraz çətindir, amma buna baxmayaraq yenə də istək var. Müraciət edənlər çoxdur. Daha güclü təhsil üçün müraciət edirlər yəqin ki, üstünlüyü verənlər. İstəyirəm, Rüfət müəllim, əlavə olaraq valideynlər aldanmasın deyə nələr etməlidirlər? Çünki hazırda çoxdur, bayaq da bildirdim ki, mən bu tərs xarici təhsil şirkətləri çoxdur. Valideynlər müraciət edirlər və aldanırlar. Birinci növbədə baxmaq lazımdır ki, bu şirkətin xidmət haqqısıdır, yoxsa təhsil, belə deyim, bayaqları qeyd etdiyim məqələrdən başqa da, demək olar ki, təhsil, yəni ki, neçə qiymətdən təklif edirlər. Əgər bu söz demiş üçün 200-300 manatlıq təhsil təklif edirsə, deməli ki, bu nə isə burada düzgün deyil. O qiymətə təhsil mümkün deyil. Yoxsa da deyirlər ki, bəs ödənişsiz təhsildir. Sadəcə bizə xidmət haqqı ödəyiz, ödənişsiz təhsil ala bilərsiniz xaricdə. Bir şey düşünmək lazımdır ki, xarici ölkə sizə nəyə görə ödənişsiz təhsil təklif etməlidir. Yəni ki, başqa bir digər vətəndaş. Düzdür, stipendial proqramlar var, amma ki, onlarda iştirak etmək üçün bilikli uşaqları seçirlər. İmtahandan keçən ən yüksək bal toplanan uşaqları, yəni ki, götürürlər ödənişsiz təhsili, yəni ki, təklif edirlər ölkə. Amma ki, əgər sizə birbaşa heç bir imtahansız, heç bir, nə bilim, olimpiyadadan keçmədən ödənişsiz təhsil, yoxsa çox ucuz təhsil təklif edirlərsə, deməli ki, burada nəsə dəli-düzlük var və buna diqqət etmək lazımdır. Ondan başqa, baxmaq lazımdır ki, ən aşağısı şirkətdə kuratorlar var, bizim Qənirə xanım kimi. Görürüz ki, bu kurator ümumiyyətcə dərindən nəsə bilirmi bu universitetlər haqqında? Yəni ki, bunun məlumatı var, yoxsa yox. Yoxsa görürsən ki, insanla danışırsan, biraz çaşır, yoxsa da bilmir, yəni görsənir ki, burada təcrübəsizdir və bunlar şübhə yaradır. Ona görə bunlara diqqət etmək lazımdır. Yenə də qeyd etmək istəyirəm ki, müqavilələrdir. Yəni ki, müqavilələr təqdim olunmalıdır. Bu müqavilələrdə hər şey qeyd olunmalıdır. Tələbə, yəni ki, göstərdiyi xidmət, nə xidmətlər göstərir. Müqavilələrin yəni ki, diqqətlə oxumaq lazımdır, baxmaq lazımdır ki, nə orada qeyd olunur və sizə nə xidmət göstərilir. Ona görə bu məsələlərə
valideynlər diqqət eləsələr, mən düşünürəm ki, aldanmazlar. Əsasən də ondan başqa da yenə də qeyd edirəm ki, şirkətin də universitetlə müqaviləsi olmaq bu böyük bir şeydir. Yəni ki, buna diqqət eləyiniz. Əgər belə bir müqaviləsi varsa, deməli ki, siz ən aşağısı birinci yerə gəlib çıxmısınız. Çünki başqa bir vasitəsi ortada olmayacaq. Əsas müqavilənin olmasıdır. Bir də müraciət eləyərkən ya da ödənişləri ödəyərkən birbaşa şirkətin bank hesabına ödəməlidirlər, aldanmaq istəmirlərsə. Hüquqi baxımdan bu daha onları təhlükəsiz eləyir. Və yaxud da ki, telefonla deyil, birbaşa ofisə yaxınlaşıb daha ətraflı müraciət eləyə bilərlər, sorğularını verə bilərlər və sənədlərin göstərilməsini təklif eləyə bilərlər ki, bizə sənədləri göstərin. Rəsmi sənədlərin olması daha düzgün bir şeydir. Çünki əks halda aldana bilərlər. Rüfət müəllim də bildirdi ki, təhsil haqqı ilə xidmət haqqını səhv salırlar, yalan informasiya verirlər, xidmət haqqını təhsil haqqı adı ilə valideynlərə bildirirlər. Təbii ki, valideyn də çox istəyir ki, övladı təhsil alsın. Çünki belə başa düşək də, sentyabr 15-ci dərs başlayır, hər kəs övladını yola salır, amma elə valideynin var ki, övladını yola sala bilmir. Valideyndən də çox gəncin özü psixoloji sarsıntı yaşayır. Ona görə də istəyir ki, təhsil alsın və belə bir informasiyaları eşidəndə təbii ki, aldanaraq müraciət edir. Əgər övladlarınızın Ukraynada, Polşada təhsil almasınızı istəyirsinizsə, diplomlarının əsas məsələ Azərbaycanda tanınmasını istəyirsinizsə, buyurub İncək Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin. İncək Beynəlxalq Təhsil Mərkəzi nəinki bizim ölkəmizdə, bir çox digər ölkələrdə də fəaliyyət göstərir və Azərbaycandakı rəsmi distribütorudur, rəhbərliyi buradadır. Əlavə nə sualınız varsa buyurub o nömrələrlə əlaqə saxlayın. Övladınızın Ukraynada, Polşada və digər Avropa ölkələrində təhsil arzusunu gerçəkləşdirin. Rüfət müəllimlə davam edək. Cavid müəllimlə davam edək. Sizə belə bir sual verim ki, hazırda digər şəhərlərdə bildirdiniz ki, həyat davam edir, tələbələr gedir, gəlir universitetə. Təhsil həyatları necə gedir orada? Təhsil həyatı onlayn gedir. Yəni, universitetə gedib gəlirlərinizdə, yəni hansısa şöbəyə yaxınlaşmadılarsa, bir sənəd götürmədilərsə, yəni bütün şöbələr öz fəaliyyətini göstərir, yəni işləyirlər. Amma tələbələr üçün, belə deyək, öz universitetimizdən danışa bilərəm. Yəni, başqa universitetlərdən belə də güclü məlumatım olmaz. Yəni, öz universitetimizdən deyə bilərəm ki, bizdə birinci kurs Ukrayna vətəndaşları qəbul kim olub, kim şəhərdədir, yəni kim Xarkovdadır, onların dərsi belə deyək, 30% offline keçir, yəni auditoriyaları da keçir, yəni universitetin içində keçir, 70% yenə də onlayn keçir. Nəyə görə? Çünki... Sırf birinci kurslara aiddir bu? Bu rəqəmlər o birinci kursa aiddir. Bəli, ikinci kursdan, üçüncü kursdan tələblər çoxu yenə də evdə oturub onlayn keçirlər dərsləri, ya yataqxanalarda olurlar, amma universitetə yaxınlaşa bilirlər. Yəni, belə deyək, hansısa bir dekanata yaxınlaşıb araşları lazımdır, nəsə ödəniş keçirtmədilər, kvitans lazımdır. Yəni, bütün işçilər hamısı universitetə işləyirlər, yerindədirlər. Əlbəttə ki, nəsə bir təhlükə olanda hər universitetə belə deyək, o qoruyucu yerləri var, yəni ora cəmaat düşür, gözləyirlər, təhlükə keçəndən sonra 10-15 dəqiqə yenə qayıdılar öz kabinetlərinə, işlərini davam edirlər. Tələbələr üçün universitet açıqdır, amma dərslər yenə də onlayn keçir hələ ki. Yəni müvəqqəti olaraq hələ ki onlayn keçir, bəli. Əlavə olaraq qeyd etmək istədiyiniz hər hansı bir nüans var mı? Əsasən qeyd etmək istəyirəm ki, yenə də yəni ki valideynlər çox vaxt sual verir ki, bəs Ukrayna vəbşə qalıbmı? Siz necə də təhsil təklif edirsiniz? Yəni ki, demək istəyirəm ki, bəli, Ukrayna var, qalıb və olacaq da və hal-hazırda onlayn keçirsə də dərslər, yəni ki, bütün, necə ki, Cavid bəy qeyd etdi, bütün müəllimlər, dekanat işçiləri, yəni ki, hamısı öz işini, yəni ki, universitetin öz içindən aparırlar. Bugünkü gün təhsil düzdür, onlayn olsa da, yəni ki, işçilər universitetdə, yəni ki, gedib orada, yəni ki, görməkdə olar onu. Yəni ki, düzdür, mən özüm şəxsən məsləhət görmürəm onu, çünki necə olsa da müharibə şəraiti olan ölkəyə, yəni ki, getmək hansı bir təhlükəsi ola bilər. Düzdür, Qərbi Ukrayna tərəfə gedən tələbələr çoxdur, hansı ki, gedirlər, istəyirlər ki, burada ümumiyyətcə müharibə heç şəraiti görsənmir. Amma yenə necə olsa da mən özüm məsləhət onu görmürəm, amma ki, qeyd etmək istəyirdim ki, bu ən aşağısı düşünmək lazımdır ki, müvəqqəti olsa da yenə də bu xərcləri çox azaldır onlayn təhsil olmağı. Gedib gəlmək böyük bir xərcdir, qalmaq xərcdir. Yəni ki, bunlar olmadan bundan məyələ gəlir ki, istifadə etmək lazımdır və valideynlərə yenə də müraciət edirəm ki, bəs bunu bu şansları əldən qaçırmayız. Yəni ki, bunlar həmişə olmur. Düzdür, belə bir
şəraitə görə bu yaranıbsa da biz də istəməliyik ki, belə bir şey olsa, amma ki, necə olsa da bu şansdır. Yəni ki, bu getmədən oraya indi hal-hazırda belə bir vəziyyətdə istifadə edirlər. Yəni ki, çox insanlar onu başa düşünürlər ki, bəs həqiqətən də xərc az olduğuna görə onlayndan istifadə edirlər. Amma ondan başqa da ki, çox insanlar düşünməlidir ki, bəs Ukrayna demək olar ki, bugünkü gün faktiki olaraq Avropa ölkəsidir və bu Avropa diplomları gələcəkdə demək olar ki, bütün tələbələr açıq qəbul olur ki, Avropa diplomu alınır və bu nəinki Avropada, Ukraynada, Azərbaycanda və bütün dünyada bu tanınır, tanınacaqdır və ona görə bunları bu şərtlərdən istifadə edib və o qiymətlərlə hansı ki təklif olunur Ukraynada, baxanda başqa bir ölkələrə, belə deyim, Avropa ölkələrinə, yəni ki, həminki keyfiyyətdə təhsili siz alırsınız, amma ki, 3-4 dəfə aşağısı ucuz qiymətə. Ona görə bunlardan istifadə etmək mənə elə gəlir ki, mütləq şəkildə lazımdır. Bir şey əlavə eləmək istəyərdim. Rüfət bəy təhsilin keyfiyyətdən söz dedi. Yəni, çox valideynlər bugünkü gün narahatlar, bu təhsil onlayn keçəndə keyfiyyəti necə olur. Bütün tələbələrə Qənirə xanım da bir qeydiyyata saldı. Yəni, şəxsi kabinetlər yaranır. Şəxsi kabinetlərdə tələbələr öz dərslərini yoxlaya bilir, qiymətlərini yoxlaya bilir. Yəni, hansı zadaniyalar var, hansı zadaniyalar yoxdur. Yəni, müəllimlər evə damaşı zadaniyələrdə tapşırırlar. Yəni, orada ev tapşırırlar, bəli, orada yoxlaya bilirlər. Amma bütün leksiyalar Zoom formatda keçir. Yəni, tələbələr müəllimdə görürlər, müəllimə də tələbələri görür. Yəni, bütün praktika dərsləri də Zoom formatda keçir. Yəni, kim keyfiyyəti təhsil almaysır, o yenə də alır təhsili keyfiyyət formunda. Yəni, belə deyək, oxuyan uşaq, onsun, bəli, amma daha da rahatdır tələbənin özü üçün. Yəni, bu nəyə görə, çünki bugünkü gün elə bir şərait yaranıb ki, bu uşaq özü evdə də, ondan başqa da əlavə vaxtı əmələ gəlir ki, yəni, belə deyək, öz seçdiyi ixtisas üzrünə həm praktikada keçsin, yəni, hansı bir şirkətə gedib gəlsin, yəni, çünki vaxtı var, bəli, təcrübə qazansın, bəli. Yəni, keyfiyyət tərəfdən heç bir problem yoxdur, amma yenə də ki, qeydiyyata salır ki, müvəqqətdə olaraq onlayndə dərslər, yəni. Qənirə xanımla söhbətimizi davam edək. Belə anlayıram ki, ən çox müraciətlər sizə gəlir, siz daha çox valideyn və abituriyyətlərlə ünsiyyətdə olursunuz. Qarşılaşdığınız maraqlı məqamlar və yaxud da valideynlərə, gənclərə buradan nə tövsiyə edərdiniz? İlk öncə bir şey məlumat vermək istəyirdim ki, biz təhsillə maraqlanırıq, hər hansı bir siyasi mövqeyimiz yoxdur. Bizə də təhsildən çox siyasətlə bağlı suallar yönlənir də. Bizim işimiz təhsildir, uşaqlara təhsil verməkdir. Təhsillə bağlı yaranan sualları cavablandırmaqdan çox məmnun olarıq. Gəlsinlər ofisimizdə müzakirə eləyək. Amma siyasətlə bağlı yox, çünki bu mənim biraz narahat edən suallardan biridir də mənə çox verirlər siyasətlə. Təbii ki, o suallarda hansı müharibənin bağlı olur. Yəni, müharibənin necə gedəcəyini, necə sonlanacağını biz təxmin edə bilmərik. Amma təhsilin necə davam edəcəyi ilə bağlı biz sizə ətraflı məlumat verə bilərik. Yəni, gənclərə mənim əsas tövsiyəm onların hər hansı bir arzularını, gerçəkləşdirmək istədikləri xəyallarının olmasını ya da özlərinin üzərində inkişaf etməsini tövsiyə edərdim. İnkişaf etdirmək üçün nələrsə etmələrini tövsiyə edərdim. Onlayn təhsilin bir dənə də müsbət cəhəti odur ki, siz dərsə, yola hər hansı bir vaxt sərf eləmirsiniz. Burada özünüzü inkişaf elətdirmək üçün müxtəlif kurslara da yazıla bilərsiniz. Yəni, mən Ukrayn dili bilmirəm demək deyib və çəkilib qıraqda oturmaq lazım deyil. Müəyyən kurslar var, ora geçsinlər, özlərini inkişaf elətdirsinlər, seçdikləri ixtisasa uyğun özlərinə inkişaf elətdirmək üçün hər cür platformada yerlər var. Onlara eləyə bilərlər. Valideynlərə isə daha konkret olmaqlarını arzulayıram. Çünki yəni, konkret olsa biz onlara daha keyfiyyətli, daha yaxşı və daha sürətli operativ xidmət göstərə bilərik. Anladım sizi. Rüfət bəy, sizi də eşidək. Gənclərə demək istəyirəm ki, birinci növbədə əslində öz seçimi yoxdursa ixtisasa uyğun olar. Çünki çox bu sual cavan uşaqları çox həyəcanlandırır və çox vaxt görürsən ki, bilmirlər ki, bəs bunlar nə ixtisas istəyirlər, bunlar hansı universitetdə oxumaq istəyirlər. Demək istəyirəm ki, gəlsinlər, yaxınlaşsınlar bizim ofisə. Biz onlara o köməyi göstərəcəyik. Yəni ki, burada heç bir həyəcanlamaq lazım deyil. Yəni ki, bunlar hamısı əslində həll olunan bir məsələlərdə. Əsas odur ki, meyilli olsunlar oxumağa.
Oxumaq istəyən uşaqlar üçün yəni ki biz hər tərəfli köməkliyi göstəririk. Burada belə deyim, yenə də deməsəm, təbii ki şirkət olsaq da, amma ki burada oxuyan uşaqlar olanda mən özüm maraqlı olur ki bu insana kömək eləyim, dəstək olum. Çünki ən aşağısı bizim Azərbaycanlı milləti kimi olaraq, yəni ki orada oxuyan uşaqlar öz adını göstərəndə bizim üçün də bu gözəl bir şeydir. Çünki universitetlər də görür ki bəs hansı şirkətin vasitəsilə bu uşaqlar gəlir və biz üçün də bu fəxr olur. Ona görə biz yenə də demək istəyirəm ki, gənclər tərəfdən oxusunlar, qalan bir ixtisas seçimidir, hansı universitetdir, bunlar hamısı biz həll eləyəcəyik. Valideynlərə də bir dənə də müraciət edirəm ki, valideynlər də ki, əsas çox vaxt problem o olur ki, hətta ki, valideynlər məcburi şəkildə bizim gənclərə deyirlər ki, bəs filan ixtisası seçməlisən, filan yerdə oxumalısan. Çox vaxt da görürsən ki, uşaqlar meyilli deyillər bu, belə deyim, huquqşünas olan uşaq buna deyirlər ki, get həkim ol gün. Yəni ki, bu düzgün deyil. Çünki bu uşaq əgər həvəsi yoxdursa bu ixtisasa, ondan heç vaxt mənə gəlir ki, güclü bir sənətkar çıxmaz. Ona görə çalışmalı ki, biraz azadlıq versinlər ki, uşaqlar yəni ki, öz istədiyi ixtisası seçsinlər və orada oxuyub öz təhsilini ala bilsinlər. Rüfət müəllim, elə bu məqamda istəyirəm bir daha valideynlər üçün xatırlatma edək. Hansı sənədlərlə sizə müraciət eləməlidirlər? Əsasən, yəni ki, belə deyək, Ukraynada qəbul olmaq üçün böyük bir sənədlər lazım deyil. Yəni ki, görürsən ki, çox bir şirkətlər tələb edir, nə bilim, sağlamlıq haqqında arayış, nə bilim, digər başqa bir çox sənədlər, nə bilim, 9-cu sinifin attestatının yoxsa da digər başqa bir şeylər, nə bilim, doğum haqqında şahadətnamədir. Yəni ki, onlar heç biri lazım deyil. Yəni ki, burada əsasən lazımdır xarici pasportu, yoxsa da şəxsiyyət vəsiqəsi, əgər xarici pasportu yoxdursa, attestatıdır, apostil olunmuş. Yəni ki, Bakıda apostil olmalıdır, attestat mütləq şəkildə. Attestat elə verilməyibdirsə, məktəbdə oxuduğuna dair arayış götürülməlidir? Yox, onu da qeyd etmək istəyərdim ki, çox uşaqlar aldanırlar, elə bilirlər ki, yəni ki, Ukraynada da o mümkündür, yox. Yəni ki, bilirəm ki, digər ölkələrdə əgər uşaq elə məktəbi bitiribsə də, attestatı almayıbsa da, arayış götürüb o yerisində qəbul ola bilirsə də, Türkiyədə yoxsa da falan bir başqa ölkələrdə, Ukraynada o mümkün deyil, ona da aldanmasınlar. Yəni ki, bunu mütləq, bu nüans diqqətinizdə olsun, attestat mütləqdir, yəni məktəbinin arayışı yox, sırf attestat almaq lazımdır Ukraynada təhsil üçün. Attestatdır, yoxsa da diplomdur, baxır indi hansı dərəcəyə tələbə müraciət edirsə, bakalavrdırsa attestatdır, magistraturadırsa diplomdur, bakalavr diplomu və mütləq şəkildə hər ikisi olmalıdır. Yəni ki, o olmadan universitetə tələbə qəbul ola bilməz. Və ona görə də yəni ki, bunu yenə də qeyd etmək istəyirəm ki, buna diqqət eləsinlər. Çünki çox böyük şirkətlər, mələ başlıyorum ki, elə bir təklif verə bilərlər yəqin ki, amma ki, ona aldanmıyoruz. Və attestat apostil olunmuş pasport şəklinə yaxınlaşırsınız bizim ofisə, biz isə dəvətnamə hazırlayırıq. Heç yaxınlaşmamaq da olar. Əslində, onun şəklini göndərsəniz də, biz onun üçün onları göndərir universitetə. Universitet Təhsil Nazirliyi tərəfindən dəvətnamasını verir. Ondan sonra biz onları çağırırıq qəbul imtahanlarında iştirak etməyə. Yəni ki, sənədlərdən attestatdır, pasportdır, qalan şeylər hamısı biz özümüz edirik. Yəni ki, tərcümə təsdiqidir, universitet olaraq təqdim etməyidir, hamısı biz özümüz yəni ki, yoluna qoyuruq və bizim hələ xidmətimizə yəni ki, daxil olan bir şeydir bu. Ona görə, yəni ki, başqa bir doğum şahadətnamədir, yoxsa da digər başqa bir sənədlər lazım deyil, yəni ki, onlara ehtiyac yoxdur. Yəni ki, sənədlərlə bağlı olaraq bu qədər, yəni ki, demək olar ki, burada çox asandır, yəni ki, pasport, attestat. Yəkin olaraq da istəyirəm Cavid bəylə danışaq bizim valideyn və gənclərə tövsiyələriniz. Çünki hazırda orada çalışırsınız, gənclərə daha çox maraqlı olardı. Mən bir yəqin ki, məsləhət vermək istəyirdim həm valideynlərə, həm abituriyentlərə, uşaqlara, tələblərə kim qəbul olmaq istəyir. Valideynlərə məsləhətim odur ki, uşaqların yəni, belə deyək, göstəriş göstərsinlər, kömək eləsinlər, məsləhət versinlər. Yəni, uşaqlar da, yəni, daca bizim bu beynəlxalq incək mərkəzinə yaxınlaşanda da onların da məsləhətinə qulaq asınlar, valideynlə məsləhətinə qulaq asınlar, amma seçimi özləri eləsinlər. İxtisas seçimi nəyə görə? Çünki bu seçimlə bunların gələcəyi bağlıdır, yəni, həyəti bağlıdır. Çox vaxt olur, yəni, biz tələbələrlə indi mən çox danışa bilirəm, çünki özüm də dərslərim, yoxsa kafedrada da sən işlərimiz verdiniz. Görürsən ki, uşaqlar deyir ki, bəs mənim həvəsim yox idi bu ixtisasa, istəyirdim informasiyonu, texnologiya ixtisasa gedim, mənim nə bilim, sağlar beynəlxalq biznesə, papamın şirkəti var, nə bilim, belə. Yəni, o düzgün deyil, çünki uşağın öz həvəsi olmalıdır, yəni öz seçimi olmalıdır. Əlbəttə ki, valideyn məsləhəti olmalıdır, savadlı insanlara məsləhət olmalıdır, amma seçim, yəni gərək uşağın öz ürəyindən keçsin, təvəs olsun, o seçimi eləsin. Ona görə arzularım budur. Uşaqlar özləri seçim eləməlidir, amma yaxşı fikirləşib seçim eləməlidirlər.
Çox sağ olun, çox təşəkkür edirəm hər birinizə. Növbəti efirlərdə təkrar görüşərik. Əziz tamaşaçılar, biz bugün Ukraynada, Polşada təhsildən danışdıq. Hansı sənədlərlə müraciət edə bilərsiniz? Onlar barədə danışdıq. Növbəti efirdə mütləq yenə Ukraynada təhsil barədə danışacağıq. Bizə ayrılmış bugünlük vaxt bitdi. Növbəti efirlərdə görüşərik.